Milli Gimnastika Arenasında Bədii Gimnastika üzrə sayca 26-cı Azərbaycan və Bakı birinciliyi, 6-cı bölgələrarası kubok və aerobika gimnastikası üzrə 5-ci Azərbaycan birinciliyi və Bakı çempionatına start verilib. 4 gün davam edəcək turnirdə ilk olaraq bədii gimnastlar bacarığını nümayiş etdirir. İştirakçılar 4 yaş qrupunda mübarizə aparır. Ümumilikdə yarışlarımızda 300-dən yuxarı gimnast iştirak edir. Yarışlar 4 gün davam edəcək. Bölgələr arası kubokla bağlı onu demək istəyirəm ki, artıq 6-cı dəfədir ki, ölkəmizdə bu bölgələr arası kubok təşkil olunur. Bildiyiniz kimi, Azərbaycanda artıq 17 bölgədə bədii gimnastika üzrə bölmələr fəaliyyət göstərir və biz hər il yarışlar təşkil edirik və həmin gimnastlar, bölgələrdən olan gimnastlar öz güclərini sınayırlar və kubok uğrunda mübarizə aparırlar. Bədii gimnastlardan sonra meydan aerobika gimnastlarının ixtiyarına veriləcək. Onlar fərdi, qarışıq, cütlük, üçlük, qrup və aerodans proqramında çıxış edəcəklər. Yarışlarda paytaxtı təmsil edən Bakı Gimnastika Məktəbi, Ocaq Sport, Ayulduz, Gimkids klublarının yetirmələri ilə yanaşı Sumqayıt, Gəncə, Mingəçevir, Ağdaş, İsmayıllı və digər bölgələrdən gəlmiş idmançılar qüvvəsini sınayır.